Baxın ki, biləsiniz. Gözəl bədən quruluşuna sahib olmaq istəyənlər, gözünüz bizdə olsun. Gecə makiyajının sirləri, diqqət. Nar qabığının faydalarını bilirsinizmi? Xanımlar nə qədər gənc görünməyə çalışsalar da, yaşını gizlədə bilməyəcəklər. Niyəsini bizdə görəcəksiniz. Virtual tur sizi bu dəfə Avropaya aparacaq. Maqazin dünyası, sosial şəbəkələrdə baş verənlər, idman xəbərləri, hələ bu hamısı deyil. Yaxın əyləşin ki, başlayaq. Hər vaxtınız xeyir, bizi səbirsizliklə gözləyən izləyicilərimiz. Gözəllik sirlərini, texno xəbərlərini, idman yeniliklərini, hətta sizinlə bərabər virtual tura belə səyahət çıxmaq üçün baxmağa nə var efirdədir. Studiyada isə sizinlə mən Sabina və əvəz olunmaz həmkarım Aytəndir. Xoş gördük bizi izləyənlər. Hər dəfə olduğu kimi bugün də sizin evinizin düz bir saatlıq qonağıyıq. Günas TV-nin izləyiciləri, siz bizim Instagram səhifəsində görürsünüz hazırda, follow etməyi unutmayın, orada da verilişdən daha maraqlı məqamları görəcəksiniz. Amma əvvəlcə izləyək, görək bugün baxmağa nələrimiz var. Baxın ki, biləsiniz, gözəl bədən quruluşuna sahib olmaq istəyənlər, gözünüz bizdə olsun. Gecə makiyajının sirləri, diqqət. Nar qabığının faydalarını bilirsinizmi? Xanımlar nə qədər gənc görünməyə çalışsalar da, yaşını gizlədə bilməyəcəklər. Niyəsini bizdə görəcəksiniz. Virtual tur sizi bu dəfə Avropaya aparacaq. Maqazin dünyası, sosial şəbəkələrdə baş verənlər, idman xəbərləri, hələ bu hamısı deyil. Yaxın əyləşin ki, başlayaq. Artıq bir saat ərzində həm bizim, həm sizin üçün maraqlı olan mövzuları da birlikdə izlədik və düşünürəm başlayaq. İlk öncə istəyirəm hər zaman olduğu kimi sağlamlıq mövzusuna başlayaq bugünkü verilişimizi. Ümumiyyətlə, sağlamlıq etmək üçün hər zaman biz izləyicilərimizi də, ümumiyyətlə, izləyicilərimizə deyirik, vurğuluyuruq ki, fitnessla, idmanla məşğul olmaq lazımdır. Ev şəraitində, yəni heç yerə getmədən bunu edə bilərlər. Bəs ümumiyyətlə, bax sən necə düşünürsən, fitnessı mütəmadi eləmək insana nəyi qazandırır? Məsələn, fitnessı edən və etməyən insanlarda nə kimi fərqli olacaq? Yəni ki, təbii ki, bədən quruluşu biraz fərqli olacaq, daha gözəl, estetik görsənəcək. Bəs başqa ümumiyyətlə insana nələr verir fitness? Məsələn, sən indi deyəndə fitness edən və etməyən, mütəmadi edən dedikdə o dəqiqə mənim ağlıma gəldi, məsuliyyət anlayışı gəldi. Mən fikirləşirəm ki, əgər insan nəyisə daimi etmək məcburiyyətini hiss eləyirsə özündə, deməli onda hansısa bir formada məsuliyyət hissi də yaranır. Məsələn, fikirləşir ki, bunu etməlidir. Necə, idman bədənin tərbiyəsi hesabı olunur ümumilikdə. Yəni, fitnessdə yəqin ki, bunu etmək məcburiyyəti insan özündə duyursa, demək ki, özünü gözəlləşdirmək ehtiyacı yaranır və eləcə də məsuliyyəti var, hansı ki, hər gün nəyisə etmək fikri. Həm ağciyərə, həm ürəyə fitnessin böyük bir xeyri var. Arıqlamaq imkanını verir. Təbii ki, hər kəs düşünürəm, fitnessa ilk öncə məsələ arıqlamaq üçün başlayır. Sonra sümük möhkəmləsi, sağlam dəriyə sahib olmaq. Adətən kimsə, məsələn, dərhal, yəni tez arıqlayırsa, o dəridə boşluqlar olur. Fitnessi mütəmadi olaraq eləmək, o boşluqlar, yəni aradan qaldırmaq olar. Daha sonra beyin inkişaf və düşünmə qabiliyyəti artması. Bax, bu mənim üçün çox təəccüblü oldu. Adətən biz düşünürük ki, fitness yalnız bizi fiziki cəhətdən üstün edə bilər, yəni əzəllərimiz bərkiyər, amma sən demə, beynə də doğrudan da çox böyük bir təsiri var. Saydın, bu da onu göstərir ki, ona görə demək ki, bu faydalar cəmləşib ki, fitness bu qədər məşhurlaşıb dünyada ümumiyyətlə. Hamı buna məşğul olmaq istəyir. Yəni, hər tərəfi insanı. İnkişafı, fitnessin inkişafı onun nəticəsidir ki, ümumiyyətlə, dünyada fitnessin çox istiqamətlərini tapmaq olar. Amma mən istəyirəm, tamaşaçıları, biz hər dəfə tamaşaçıları onu qeyd edirik ki, qrup halında məşğul olmağa məcbur deyilsiniz, fitness zallarına getməyə məcbur deyilsiniz, siz evdə də buna məşğul ola bilərsiniz. İndi isə görək əməkdaşımız Pərvin bizə fitness dərslərindən nələr danışacaq. Sağlam ol rubrikasından yenə də sizi salamlayırıq və gördüyünüz kimi yanımda hal-hazırda fitness trener Sevli xanım dayanır və o sizə bugün ev şəraitində daha çox
Elə ev şəraitində nələri etməklə bədəninizi formada saxlaya bilərsiniz və ən əsası sağlam ola bilərsiniz. Onlardan bəhs edəcəyik. Salam sevgili xanım. Ev şəraitində daha çox xanımlarımız, elə bəylərimiz də nələr eləyə bilərlər ki, yəni daha sağlam və zala getmədən belə heç olmasa öz formalarını qoruya bilsin? Xanımlar, əsasən xanımlar üçün əsas hərəkətlər aşağı hissələr, qarın bölgəsi və qollarda əsas problemli hissələr və bunda da ev şəraitində çox yüngül çəkilərlə eləyərək bir neçə aya formaya düşmək olar. Sadəcə olaraq ən əsas məsələ qidalanmaya və düzgün yuxu sisteminə nəzarət eləmək lazımdır. Elə isə əziz xanımlar, bilin ki, təkcə idmanla yox, həmçinin həm yuxunuza, həm də qidanıza fikir verməlisiniz. Keçid alırıq ilk günümüzə və ilk günümüzdə nələr eləyəcəyik, birlikdə baxaq. Bugünkü hərəkətlərimiz aşağı hissə, bədənin aşağı nahiyəsi üçün ayaqlar və yan hissə üçün olan hərəkətlər olacaqdır. Bunun üçün bizə yüngül çəkili qantellər, siz bunları ev şəraitində balaca su pulkaları ilə əvəz eləyə bilərsiniz. Yəni onların içərisində qum və yaxud da su doldurmaqla istifadə eləyə bilərsiniz. 2 kiloluq, 3 kiloluq, yəni bu sizin istəyinizdən asılı olaraq dəyişər. Və bizə belə balaca mat lazım olacaqdır əsas hərəkətləri etmək üçün. İlk növbədə başlayırıq biz ən əsas statik hərəkətdən. Bu hərəkətin adı planka adlanır və bu hərəkəti siz gün ərzində 30 saniyədən olaraq başlayaraq bir daha sonra 2 dəqiqəyə qədər artıra bilərsiniz. Və bu sizin bədəninizdə əsasən qol, bel və ayaq nahiyələrində əzələlərin bərkiməsinə köməkli olacaqdır. Və bu sizə qıraqdan asan görsənə bilər, amma ki düzgün şəkildə həyata keçirtmək lazımdır ki, çünki əzələlərinizi hiss eləmək lazımdır. Və keçirən hərəkətin göstərilməsini. İlk növbədə bu hərəkətin iki qaydası var. Dirsəklər üzərində və bir də ki əllər üzərində dayanmada. İlk növbədə biz əllər üzərində dayanmanı göstəririk. Əllərimizi qoyuruq və bədən düz şəkildə olmalıdır. Və 30 saniyə, ilk günlərdə 30 saniyə bu hərəkəti eləyirik. Daha qalan günlərdə isə bunun sayını artırırıq, vaxtı artırırıq. 1 dəqiqə, daha sonra isə 2 dəqiqə. Və daha sonra dirsəklər üzərində isə bu hərəkət belə göstərilir. Bu hərəkətdə göstərilən səhvlərdən müəyyən xanımlar var ki, bu hərəkətlərdə səhvlər eləyir. Dayanarkən tazın yuxarı qaldırılması olmaz və belin bükülməsi bu cür şəkildə olmaz. Bədən hüquqi vəziyyətdə düz şəkildə, düz xətt şəklində düz xətt yaratmalıdır. İlk növbədə bu hərəkətin iki qaydası var. Dirsəklər üzərində və bir də ki əllər üzərində dayanmada. İlk növbədə biz əllər üzərində dayanmanı göstəririk. Əllərimizi qoyuruq və bədən düz şəkildə olmalıdır. Və 30 saniyə, ilk günlərdə 30 saniyə bu hərəkəti eləyirik. Daha qalan günlərdə isə bunun sayını artırırıq, vaxtı artırırıq. 1 dəqiqə, daha sonra isə 2 dəqiqə. Və daha sonra dirsəklər üzərində isə bu hərəkət belə göstərilir. Və bu hərəkətdə göstərilən səhvlərdən müəyyən xanımlar var ki, bu hərəkətlərdə səhvlər eləyir. Dayanarkən tazın yuxarı qaldırılması olmaz və belin bükülməsi bu cür şəkildə olmaz. Bədən hüquqi vəziyyətdə düz şəkildə, düz xətt şəklində düz xətt yaratmalıdır. İndi isə növbəti hərəkətimizə keçiririk. Bu hərəkət xanımlar arasında ən çox sevimli hərəkətdir. Oturub qalxma hərəkəti daha çox squat hərəkəti adı ilə məşhurdur. Bu hərəkət zamanı ayaqlar, yan hissənin inkişafı nəzərdə tutulur və indi bu hərəkətin düzgün həyata keçirilməsi. Çox xanımlar bu hərəkəti düzgün şəkildə həyata keçirtmirlər, sonra isə diz hissələrində ağrılar hiss eləyirlər, zədələnmələr olur.
daha ağır çəkilərdə isə bu daha böyük fəsadlar verir. Ona görə bu hərəkəti düzgün şəkildə həyata keçirtmək lazımdır. Baş yuxarı, bel düz oturmalıdır və əllər irəli və biz oturduq, 90 dərəcə oturduqdan sonra qalxırıq. Və burada ən əsas nüanslardan biri də nəfəsin düzgün alıb verilməsidir. Biz oturduqda, oturmağa hazırlaşanda nəfəsimizi içəri alırıq. Qalxdıqca isə nəfəsi buraxırıq. Bu hərəkətləri xanımlar, bu hərəkəti sırf xanımlar ilk növbədə başlayan gündən 15, daha sonra 20 və 30-a qədər artıra bilərlər. Və 3-4 yanaşma edilməlidir ən azından. Növbəti hərəkətimiz də ayaqlar və yan hissə üçündür. Bu hərəkətin adı əlimizdə ağırlıqlarla və ya öz çəkimizlə yeriməkdir. Siz özünüz üçün müəyyən yer seçirsiniz, məsafə, yəni 10 metrdə ola bilər, 20 metrdə, 30 metrdə ola bilər, sizin yerləşdiyiniz şəraitdən asılı olaraq və hərəkəti həyata keçirtməyə başlayırsınız. Və biz ilk növbədə ayaqlar 90 dərəcə, biz irəli addımı atdıqda yeriyən zaman hər iki ayaqda 90 dərəcə bucaq əmələ gəlməlidir və hərəkəti mən göstərməyə başlayıram. Otururuq. Qalxdıq və növbəti ayağa otururuq, ayağın üzərinə otururuq. Bunu seçdiyimiz məsafə boyu yeriməyə başlayırıq və məsafə sona çatdıqdan sonra geri dönürük və bununla hərəkət 3-4 yanaşma edilir. Növbəti hərəkətimiz isə xanımların ən çox müraciət elədiyi yan əzələnin inkişaf etdirilməsi üçün hərəkətdir. Bu uzanlı vəziyyətdə, yəni yarım oturaq vəziyyətdə ayağın yuxarı qaldırılır və aşağı yendirilməsidir. Bu hərəkətdə 15-20 say 3-4 yanaşma 3-4 yanaşma edilir. Bu hərəkətin edilməsi üçün bizə mat lazım olacaqdır. Bunun üçün biz matın üzərində uzanırıq və ayaqla bel düz şəkildə olur, baş qabağa baxır və ayaqlarımızı yuxarı qaldırırıq. Aşağı yendiririk, yuxarı qaldırırıq, yendiririk və bu zaman biz nəfəsimizi də düzgün şəkildə tənzimləməliyik. Ümumiyyətlə, idman hərəkətləri həyata keçirilərkən nəfəsin düzgün tənzimlənməsi hərəkətin düzgün yerinə yetirilməyində çox böyük rol oynayır. Bu qədər məmməzlərim, çalışın hər zaman sağlam olasınız, sağlam qidalanasınız və yuxu rejiminizə fikir verəsiniz. Fərq eləməz, evdə və yaxud da hər hansı idman zalında öz sağlamlığınızı qoruyun. Bizim göstərdiyimiz bu idman hərəkətlərini eləməyə davam edin. Biz isə növbəti görüşümüzdə görüşərik. Hal-hazırda əməkdaşımız Pərvinin təqdimatında biz fitness dərslərini izlədik, fitness elədik sizinlə bərabər və davam eləyək. Ümumiyyətlə, fitness təbii ki, bizi zahirən gözəl eləyir, gözəl görsənirik. Ümumiyyətlə, makyaj vasitəsilə də bunu eləmək olar. Daha doğrusu, üzümüzü, saçlarımızı, yəni ki, makyaj vasitələri ilə də gözəlləşdirə bilərik. Ümumiyyətlə, makyaj dedikdə az sonra bəzən düzən blokumuz olacaq. Məhz ona gətirirəm söhbəti. Ümumiyyətlə, bugünsə bəzən düzəndə biz makyajdan danışacağıq. Xüsusən də qeyd elədin, fitnesslə gözəlləşmək olar, amma xaricdən biz vizajla da gözəlləşə bilərik. Düzdür, üzümüzə vizaj eləyirik, amma yəqin ki, tamaşaçıların çoxuna məlumdur, çoxuna da məlum deyil. Hətta qarının biz fitnesslə əldə etmək istədiyimiz əzəlləri hətta vizajla da qarın vizajı da olur. Bundan da çox yaxşı çıxartmaq olur. Yəqin növbəti sujetlərdə sən təqdim edəcəksən. Həm bəli, qarın, bax, düz vurğuladın, yəni qarın nahiyəsində. Çox yaxşı ayaqlar, dekolte nahiyəsində. Yəni ki, artıq düşünürəm, o dərəcədə inkişaf eləyir ki, hər şey, yəni ümumiyyətlə, vizajla, makyajla hər şey artıq, belə deyim də, korreksiya etmək olar. Eyni zamanda fitnesslə, idmanla vizaj görünəcə bağlantısı var. Doğrudan çox, yəni, bəli, çox bir-birinə yaxın, bağlı bir belə deyək, amillərdir və bəzən düzəndə bugün məhz ona gətirdim ki, gecə makyajı olacaq. Gecə makyajı yəqin belə deyim də, gündəlik makyajdan təbii ki, çox fərqlənir. Çünki gündəlik makyajda biz nə isə daha çox çəksə, dodaqlarımızı daha çox vurğulasaq, artıq yəni ki, elə də gözəl, yəni belə deyim də, gözəl qarşılanmayacaq. Amma gecə makyajı insanlara belə deyim də, hədsiz doğrudan heç bir çərçivəsi qoymur. Ümumiyyətlə, gecə makyajı etdikdə, sən
sən vizajistin yanına gedəndə necə istəyirsən, məsələn, sənin təklifin necə olun, məni necə eləyin, dodağımı vurğulun və yaxud gözlərimi çəkin, dodağımı. Ümumiyyətlə, gecə makyajında həmişə 3D makyajın üstünlüyü verirəm. 3D makyaj gəlir. Amma eyni zamanda, məncə bütün xanımlara aiddir. Ən yaxşısı odur ki, profesionallara öz etibar eləyəsən və sən ona deməyəsən nə eləmək lazımdır. Artıq o sənin özünə bəzi xanımlar var, nə dərəcədə profesional olmasına baxmayaraq, hər zaman müdaxilə eləyirlər ki, məsələn, bəyənmirəm, mən istəyirəm belə eləyəsəm. Demək ki, onlar arxain deyirlər başqalarına, bildiniz? Yəni, sırf özlərini. Özün etibar eləmir vizajistə. Profesional hesab eləmir müəyyən mənada. Eyni zamanda özünün də narahatçılığı ola bilər bu xanımın. Hansı ki, bütün profesional baxı yığılsa da... Yəni, sən özü tam olaraq vizajista həval eləyə bilərsən. Mənim üçün bu rahat olur. Ya özüm makyaj eləyirəm və yaxud da əgər özümə etibar eləyirəmsə, tamamilə onun ixtiyarına buraxmaq daha yaxşı. Sənlə işləmək vizajistlara çox asan olar o zaman. Çünki doğrudan, yəni, əgər insan gəlir və hiss eləyirsən ki, etibar eləyirsənə, düşünürəm, vizajist həmin an doğrudan da daha gözəl iş nümayiş elətdirə bilər. Biz isə davam eləyirik və hal-hazırda bəzən düzən blokumuzda məhz gecə makyajı haqqında danışacaq. Gəlin, izləyək o necə olur və necə düzgün tədbiq etmək lazımdır. Gözəllik 14.9-u səliqəli makyaj. Bugünkü rubrikamızda həmişəki kimi gözəlliyə həsr eləmişik. Odur ki, yaxınlarda hansısa bir tədbirə, toya və ya məclisə gedəcəksinizsə, gözünüz bizdə olsun. Çünki gecə və ziyafət makyajın sirlərini sizinlə bölüşürük. Fərq etmir hansı makyaj, gecə və ya gündəlik, onu mütləq təmiz və nəmləndirilmiş dəriyə etməlisiniz. Amma üzü təmizləmək və nəmləndirmək makyajdan ən azı 1 saat əvvəl edin. Çünki dəri kremlə bahəm boyanı da qəbul edəndə xüsusilə də ənlik çəkiləri, ləkələri yaranır və üz dərisi yanılmış kimi təəssürat bağışlayır. Dərinizin rəngindən çox tünd və ya çox açıq olan makyaj sizi süni göstərər və təbii görünüşünüzə ziyan verə bilər. Buna görə də rəng seçəndə dərinizin rənginə uyğun olan tondan istifadə etmək lazımdır. İndi isə hər bir makyajın əsas məsələsi, təbii ki, bu göz makyajıdır. Göz makyajını biz necə etməliyik? Bu hissədə cəlbedicilik yaratmağın ən asan yolu gözün içərisinə qara qələm çəkməkdir. Bu göz makyajın istifadə gözləri iri olan xanımlara məsləhətdir. Beləliklə, gözləriniz daha iri, həcmli görsənəcək. Ölçüsündən asılı olmayaraq gözün üst hissəsini uclarına qələm çəkə bilərsiniz. Bu cəlbediciliyi daha da artırır və gözlərə parıltı bəxş edir. Qaşlarınızın qalın və ya istədiyiniz görünüşdə olması üçün gözlərinizə çəkdiyiniz rəngdə qələmlə qaşlarınızı formaya salın. Gecə makyajı olduğuna görə göz kölgələrindən sərbəst istifadə edə bilərsiniz. Rəng seçiminə gəldikdə isə bunu gözlərinizin, ziyafət geyiminizin və ya hər hansı aksesuara görə edə bilərsiniz. Əsas diqqəti gözlərinizə yönəltmək istəyirsinizsə, o zaman dodaq boyanızı daha açıq və pastel tonlarında seçməyiniz məqsədə uyğun olar. Dodaqların gözəl görünüşü dodaq boyasından asılıdır. Dodaq boyası seçimində 3 ünsürə, yaşa, dodağın ölçüsünə və dərinin rənginə xüsusi fikir vermək lazımdır. Üzünüzdə qadın ifadəsi yaratmaq istəyirsinizsə, tünd rəngli və parıltısız pomadaları seçməlisiniz. Gənc görünmək üçün isə açıq rənglərdən istifadə edin. Böyük dodaqlar üzə cazibədarlıq bəxş edir. Qadın yaşa dolduqca isə dodaqları nazikləşir. Dodaqları doğun göstərmək üçün parıltılı dodaq boyaları məsləhətdir. Boyanı müntəzəm olaraq yeniləməklə isə təravətli görsənməyə zəmanət yatarmış olarsınız. Dərisi açıq rəngdə olanlar şəffaf rəngli çəhrayı tonları, tünd və açıq qırmızı kimi cəlbedici rəngləri seçə bilərlər. Buğdaylara bənövşəyi, açıq qəhvəyi və tünd bənövşəyi, şərab rəngli tonları, tünd rəngli dərilər isə şokolad tonları, parıltısız qırmızı və ya bənövşəyinin tünd tonlarını məsləhətdir. Gözəl xanımlar, bu məsləhətlərimizə riayət etsəniz, getdiyiniz məclisin bütün baxışları sizə yönəldiləcək. Bəzənib düzənin ki, bəzəkli görünəsiz. Bəli, biz növbəti bloku izlədik. İndi isə sıra gəldi desert rubrikasına. Burada biz hər dəfə söhbət aparırıq ümumiyyətlə.
Çox qəribə bizdə deməli sıralama olur. Hansı ki biz idmandan danışırıq sağlamlıqla bağlı, sonra keçirik makyaja, ondan sonra isə keçirik bunların hamısının başında dayanan sağlam qidalanmaya. Hansı ki buna desert rubrikasında sizə çox lazımlı məlumatlar veririk. Bu dəfə isə desertdə söhbət nardan, nar qabığının faydalarından gedəcək. Amma narla bağlı, ümumiyyələ xoşlayırsan, Nagiməyə? Nar xoşlamırdım, amma son zamanlar doğrudan da tez-tez onu istifadə eləməyə başladım. Bəzi insanlar üstünə yəni şəkər tozu əlavə edirlər, amma yəni ki, düşünürəm, şəkər tozundan bir yerdə. Yox, mən onsuz, yəni sırf o narın özü təmiz formasında yəni istifadə edirəm, özü tez-tez. Amma bilirsən nədir, o narı təmizləyəndə əllər, mütləq xanımlar əlcəkdə istifadə edirlər. Çox insanlar vurgulayır ki, düz dedin, əllər qaralır. Amma mən 2-3 dəfə təmizləmişəm, yəni sırf bütöv narı təmizləmişəm. İnanırsan, qaralma olmadı. Yəni, hətta buna fikir verirdim ki, mütləq səhər dururdum ki, ay, deyəsən, əllərim qaralacaq, çünki dünən nar yemişəm, heç, yəni ki, bir az da qaralmadı. Yəni, düşünürəm, yox, heç bir... Mən də hətta onun 4-də 1-dən istifadə edəndə belə qaralma olur, ona görə mən demək olar, nara həsrət qalıram. Təmizləyib gətirərəm sənə o zaman. Ümumiyyətlə, narın, bəli, nar ümumiyyətlə, təbii ki, hər kəs bilir ki, çox faydalıdır, lazımlıdır və belə bir məlumat, yəni narın tərkibindən vermək istəyirəm. 8-dən 19%-ə qədər glukoza və fruktoza var onun tərkibində. 1% saxaroza, limon turşusu, selyuloza, bəli, və digər faydalı elementlər var. Hal-hazırda elə başqa faydalı elementləri hamısını vurğulamayım, çünki ondan əvvəl yox. Bir məsələ var, deməli, narda olan antioksidantlar orqanizmdə yaranan müxtəlif maddələrlə, bu da şlaklardır, toksinlərdir, bunlarla mübarizə aparır və bu, hansı ki, günümüzün ən aktual probleminə çevrilən xərçəng xəstəliyinə qarşı çox effektivdir. Buna görə də məhz nardan istifadə eləmək, əsasən öz mövsümündə hər dəfə istifadə eləmək, insanın xərçəngdən qorumaq üçün ən atdığı iri addımlardan hesab olunur. İndi isə buyur təqdim elə. İndi isə bəli, hal-hazırda daha dəqiq məlumatı məhz narın qabığının faydaları haqqında əməkdaşımız Aliyədən işləyək. Nar qabığının faydası. Nar çox faydalı meyvədir, amma adətən tulladığımız bu meyvənin qabıqları da çox faydalı müalicəvi məhsuldur və onun tərkibində müxtəlif faydalı maddələr, antioksidantlar, orqanik turşular, büzücü maddələr və s. var. Bu səbəbdən nar qabıqları xalq təbabətində müalicəvi vasitə kimi istifadə olunub. Nar qabıqları ürək üçün çox faydalıdır. Ürək əzələsini qoruyur, damarları möhkəmləndirir və təmizləyir. Ürək xəstəlikləri zamanı bir orta ölçüdə olan nar qabıqlarının üzərinə bir stəkan qaynar su əlavə edin, 30 dəqiqə ərzində dəmləyin, süzün və gün ərzində çay kimi için. Dəmləməyə bal və zəncəfil əlavə etmək olar. Nar qabıqları ishal zamanı çox yaxşı kömək edir. Bağırsaqları yığır, iltihabı azaldır. Nar qabığından olan çay dəmləməsini uşaqlara da vermək olar. Nar qabıqlarının dəmləməsi güclü büzücü təsirə malikdir və bu səbəbdən damaq problemləri zamanı çox yaxşı kömək edir. Damaqları möhkəmləndirir, damaqların qanamasını azaldır. Dəmləmə ilə ağzınızı gün ərzində bir neçə dəfə qarqar edin. Dişdə iltihab zamanı, dişin çəkilməsindən sonra nar qabıqlarının dəmləməsinə bir çay qaşığı duz əlavə edin və qarqar edin. Və ya bu dəmləməni ağzınıza alın və bir neçə dəqiqə ərzində xəstə və ya çəkilmiş diş olan tərəfdə saxlayın. Diş çəkiləndən sonra qanaxma bəzən kifayət qədər güclü olur. Nar qabıqlarının dəmləməsi bu qanaxmanın dayandırmağında kömək edir. Ümumilikdə ağız boşluğunda istənilən iltihab, yara və s. zamanı nar qabıqlarının dəmləməsi çox yaxşı kömək edir. Onu da qeyd edək ki, nar qabıqlarının dəmləməsi qurd qovucu təsirə malikdir. O həm də öskürək zamanı da yaxşı kömək edir. Bu dəmləməni 3 yerə bölün və gün ərzində 3 dəfə ilıq şəkildə için. Dəmləməyə bal əlavə edin. Nar qabıqlarının dəmləməsi qastrit və mədə xorası zamanı da müalicəvi təsir edir. İltihabı azaldır, xora və eroziyaların sağalmasını tezləşdirir.
İnsanın gözəlliyinin ən böyük dostu olan sağlam qidalanmadan danışdıq. Biz əgər vitaminlərlə bədənimizi kifayət qədər təmin eləməsək, sözsüzdür ki, bizim gözəlliyimizə bu mütləq təsir eləyəcək. Amma çox maraqlıdır, biz bayaq söhbət apardıq, xarici vizajla gözəlləşmədən, xarici faktorlarla gözəlləşmədən də danışdıq. Yəni, bəzən olur ki, alınır, məsələn, hətta vitaminlər çatışmadıqda, ümumiyyətlə, insanın yaşı irəli getdikcə insanda hansısa qırışlar əmələ gəlir, hansısa məsələn ləkələnmə əmələ gəlir, hansısa dəridə quruluq əmələ gəlir. Bunların nöqtəsindən gəlmək vizajla bunu bağlamaq olur. Hansı ki Instagram səhifəsində, Instagram demişkən bizim Instagram səhifəsini izləməyi unutmayın. Aha, Instagram səhifəsində fikir verirsən vizajistlərin xüsusən də çox yaşlı bir xanımları belə göstərirlər və açırlar onu. Wow, dəyişiklik göz qabağında doğrudan da çox maraqlıdır. Yaxşı dəyişirlər. Amma çox maraqlıdır, onların heç biri o boyuna o effekti verə bilmir, hə. Çünki boyun düşünürəm ümumiyyətlə elə bir nahiyədir ki, elə yaşın ən ilk belə deyim biruzə verən bir nahiyədir insanlarda, xüsusən də xanımlarda. Bununla tez-tez rastlaşırıq. Elə bununla bağlı da məlumatım var. Bir qadın yaşını nə qədər gizlətməyə çalışsa çalışsın, amma bədəndə əsla söyləməyin, insanın yaşını əl verən bölgələri var. Məsələn, elə sən vurğuladığın kimi 3 hissə var, hansında ki, yaşlanma dərhal biruzə verir özünü. Bu əllər, təbii ki, boyun, dirsəklər, sinə dekoltası və ayaqlar, dizlər, saçlar. Aha. Bax, bunlardır. Ümumiyyətlə, təbii ki, bunun estetik yəni, əməliyyatla düzəltmək olar, amma tək estetiklə da, estetikaya da əl atmasaq, yəni özümüz ilk öncə yəni, qulluğa başlasaq, düşünürəm, haradasa yəni, qarşısını ala bilərik. Biz bu barədə söhbət eləmişdik. Mən fikirləşirəm ki, ümumiyyətlə, qadınların birinci əllərinin düşməni əlcəksiz istifadə olunan qabiyan vasitələrdir, yucu vasitələrdir. Özün necə əlcəkdən istifadə edirsən? Mütləq, biz bu barədə danışmışıq. Hətta bir sən mənə məsləhət vermişdin, məsə əlcək bəli. İnsan fikirləşir, əlcəklə iş görmək rahat olmur. Amma sən ona öyrəşdikdən sonra əlcəksiz iş görmək demək olar ki, rahat olmur. İndi bizim növbəti blokumuzda söhbət, yaşı əllə verən əllər və boyundan söhbət açacaq. Xanımlar, yaşınızı gizlətmək istəyirsinizsə, onda nəzərə alın, sizi ələ verən əlləriniz və boyun nahiyənizdir. Qadınlar əzəli və əbədi düşməni olan yaşlanmaya qarşı həmişə hücumdadırlar. Ancaq strategiyanı düzgün seçmək vacibdir. Nəyə qarşı mübarizə apardığını dəqiqləşdirməlisən. Üzümüzdə olan balaca səpki, alnımızda yaranan qırış, burnumuzun üzərindəki qara nöqtələrə qarşı baş sındırıb mübarizə aparırıq. Maskalardan istifadə edirik, amma boynumuzu demək olar ki, hər dəfə unuduruq. Əslində, üzümüzə nə qədər önəm veririksə, boynumuza da eyni qayğını göstərməyimiz vacibdir. Çünki boyun bölgəsi üz dərimizə nisbətən daha həssas və nazikdir. Ona görə də burada meydana gələn cizgilər daha dərin və qalıcı olur. Birinci növbədə üzə qulluq eləyirik. Boyundan, demək olar ki, hamının yadından çıxır ki, yəni boyuna da biz hansı kremları, hansı maskaları istifadə eləyiriksə, boyuna da lazımdır onlardan istifadə eləmək. Təmizləməyi də mütləq unutmamalıyıq ki, yəni üzü təmizləyirsənsə, boyunu da mütləq təmizləmək lazımdır. Sonra kremlar, maskalar hamısı öz yerində. Bir də o klinikalarda da biorevitalizasiya, mezoterapiya mövcuddur. Boyunun zamanın izlərini biruzə vermək üçün daha başqa səbəbi də var. İnsan yaşlandıqca onurğa çökdüyü üçün boyda qısalma olur. İnsanın duruşundakı bu qısalma boyunda da əksini tapır. Bu da buradakı dərinin sallanmasına və halqaların əmələ gəlməsinə səbəb olur. 20 yaşlarında boyun ölçüsü 25 cm civarındaykən, 70 yaşlarında 20 cm civarında olur. Bunu ən aza indirmək üçün sümükləri gücləndirmək lazımdır. İdman və sağlam qidalanma vacibdir. Eyni zamanda hündür yastıqdan da istifadə edilməməlidir. Amma daha yaxşı nəticə üçün bəzən estetik müdaxilə gərəklidir. Qadının yaşını ələ verən əllər də üz dərisindən daha çox qulluq tələb edir. Düzdür, qadının elə yaşını baxanda birinci növbədə biz boyuna baxırıq, bir də əllərə. Qadının yaşını elə ondan yəni, vermək olar, məncə. Əllər elədir ki, yəni, onu çox dəri çox nazikdir. Bütün ləkələr, qırışlar elə əldə
birinci növbədə əldə çıxır. Ona görə tövsiyə eləyərdim ki, əlcəkdən istifadə eləsinlər. Yəni, hər bir işi evdə paltar yuyularsa, qab yuyularsa əlcəklə. Yəni, o birinci növbədə. Bir də kremlardan istifadə eləmək lazımdır. Krem, maska. Yəni, biz burada klinikamızda biorevitalizasiya ya da bir də mezo kokteyllardan istifadə eləyirik əllərə, onları iynə şəklində daxil eləyirik o preparatları ələ. Əllərə qulluq nəinki gigiyenik cəhətdən, həm də estetik cəhətdən çox vacibdir. Qadının əlləri onun haqqında hər şey deyir. Gündəlik rasionda dəri və dırnaqları gücləndirən qidalara yer verilməlidir. Dırnaqların uzanması üçün lazımlı zülallı ehtiva edən qatıqdan hər gün istifadə edilməlidir. Dırnaqların möhkəmliyi üçün dəmir, mis və sink tərkibli qidalara üstünlük vermək lazımdır. Dırnaqların kövrəkliyindən, tez-tez qırılmasından şikayət edənlər boz və araxis yeməlidirlər. Ev şəraitində 2 qaynadılmış kartofu yarım limon şirəsi ilə qarışdırıb əllərə çəkmək olar. Maskanı çəkərkən effektini gücləndirmək məqsədi ilə əllərinizə selofan torba keçirin. Kartofu südlə də qarışdırıb əllərə çəkmək yaxşı nəticə verir. Əslində xanımlar hər bir yaşında, hər bir görünüşündə təbii ki, gözəldirlər. Sadəcə olaraq özümüzə baxsaq, qulluq etsək, bu gözəlliyi daha da vurğulamış olarıq. Biz isə davam eləyək, gözəllikdən keçmək istəyirəm. Çox belə deyim, sərhədsiz olan texnika aləminə. Ümumiyyətlə, o son zamanlar elə tez sürətlə inkişaf eləyir ki, hətta onun doğrudan da, belə deyim də, baxırsan, nəsə bir təzə bir hansısa telefon çıxdı, maraqlı bir qadca çıxdı, dərhal nəsə bir yeniliklər olur. Elə maraqlı yenilik demişkən, Georgia Texnologiya İnstitutunda olan alimlər qrupu tərəfindən hazırlanmış parça günəş işığı və geyim sahibinin hərəkəti sayəsində daşıyan elektronika üçün enerji hasil etməli qabiliyyətə malikdir. Doğrudan maraqlı bir məlumatdır. Sən demə, parça sürtünmə zamanı yaranan elektrik effektin hesabına insanın enerjisini istifadə eləyərək, yəni ki, enerji verir hətta. Məsələn, hal-hazırda alimlər onu daha da bərk etmək üzərində işləyirlər və onun yuyucu vasitələrə, yəni dözümlü olması üçün çalışırlar. Düşünürəm, doğrudan da maraqlı bir yenilikdir və gələcəkdə hətta bununla bağlı xəbərlər də rastımıza gələcək. Rəhimlə söhbətlərdə bununla bəli, Rəhim bizə vasitəçi olacaq. Hal-hazırda elə Rəhim demişkən, gəlin davam eləyək və baxaq bugün Texno News-da əməkdaşımız Rəhim bizə nələr haqqında danışacaq. Məşhur messenger olan WhatsApp BlackBerry OS və Windows 8 əməliyyat sistemlərində dəstəyi dayandırıldı. Sözü gedən messengerin bu əməliyyat sistemlərindəki son günü 31 dekabr tarixi oldu. Baxmayaraq ki, messenger bu platformalarda çalışmaya davam edəcək, istifadəçilər yeni hesab yarada və ya artıq var olan hesabı aktivləşdirə bilməyəcək. Buna əlavə olaraq şirkət bildirib ki, messenger bu sistemlərdə hər an öz işini dayandıra bilər. Son bir neçə ay ərzində WhatsApp bəzi maraqlı funksiyalar əlavə etdi. Lakin BlackBerry və Windows Phone üçün olan Messenger versiyalarının yenilənməməsi səbəbindən istifadəçilər bu funksiyalardan istifadə edə bilməyəcəklər. BlackBerry istifadəçilərinin Android əməliyyat sistemli yeni smartfonlara keçid edilməsini məsləhət görür. Windows Phone 8.1 və ya daha yuxarı versiyalara sahib istifadəçilər isə narahat olmasınlar. Yəqin elə adam yoxdur ki, sosial şəbəkələrdən istifadə eləməsin. Bəziləri müəyyən məlumatlar əldə etmək, bəziləri isə vaxtını boş vaxtını internetdə keçirmək üçün istifadə edir. Bəs sən nə üçün istifadə edirsən? Mən hər məlumat toplamaq üçün, həm də doğrudan da vaxtım çox olanda düşünürəm girim hal-hazırda sosial şəbəkələrdə, Instagramda, Facebookda nələr baş verir. Elə məhz Facebook demişkən, bu yaxınlarda Facebook internet paylayan dron uğurla sınaqdan keçirilib, Aquila adlanan, yəni qartal, pilotsuz aparatın uçuşu təxminən 2 saata yaxın olub və onun məqsədi təbii ki,
ki var, 2 ildir üzərində iş gedən günəş enerjisi ilə işləyən dron dünyanın internetə çıxışı olmayan bölgələrinə, əhalisinə kömək üçün nəzərdə tutulub. Əslində, bax, sən vurğuladın ki, çox insanlar interneti doğrudan, yəni sadəcə vaxt keçirmək üçün istifadə edir, kimsə işlə bağlı, amma çox bölgələr var, harda ki, hal-hazırda doğrudan da interneti yoxdur, yəni ki, insanlar buna hardasa möhtac qalıblar, yəni ehtiyac var internetə. Məhz bunun üçün düşünürəm ki, çox maraqlı və gözəl bir addımdır Facebook tərəfindən. İndi isə növbəti blokumuz efirdə olacaq. Hashtag rubrikasında görək bizim əməkdaşımız Oğuz bizə nələrdən xəbər verəcək. Salam baxmağa nə var deyib haştağı izləyənlər. Hər zaman olduğu kimi bu gün də studiyada mənəm. Sizin sadiq aparıcınız Oğuz Altay. Ekrana yaxın əyləşin. Bu buraxılışımızın da maraqlı keçəcəyinə zəmanət verirəm. Çünki paylaşımlarınız buna əsas verir. Başladıq. Türkiyənin bu ilki Oscar namizədi olmuş, lakin son anda siyahıya düşə bilməyən Ayla filmi sosial şəbəkələrdə son zamanlar ən çox danışılan mövzulardandır. İstər Facebookda, istərsə də Twitterda söz gedən mövzuda maraqlı paylaşımlar edilib. Onların bəzilərini oxumaq istəyirəm. Fərrux Qocamanlı yazıb ki, Ayla filminə baxmaq üçün 7 manat pul vermişdim. Ağlamalı olmasaydı da ağlayacaqdım. Elşad Quliyev görünə yazır, o qeyd edib ki, dünən ağıllıq edib Ayla filminə internetdən pirat baxmaq istədim. Hər kəs kimi mən də filmin sonunda ağlamaq tutdu, Aylaya görə yox, Ayla deyilə 2 saat başqa kinoya baxdığıma görə. Və ən pisi də budur ki, film bitənə yaxın hiss etmişdim. Hər zaman kimi maraqlı statuslar yazan Rəsul Zaydov bu dəfə isə Ayla mövzusuna qafiyə ilə yanaşıb. Ayla kinosuna baxıb ağlayan qızlara demək istəyirəm ki, Ayla, gözəl Ayla, nə mənası var? Ona buna bel bağla, nə mənası var? Aytən xanım da Ayla filminə baxanlardandır. O yazır ki, Ayla filminə gedib ağlayan oğlan olubmu? Dünən qızlar yas qurmuşdu. Yanındakı oğlan da ağla deyə gəlmişik deyib gülürdü. Pərviz isə, bəlkə Ayla filminə gedib birgə ağlaşaq qəşək qız deyib. Qəhrəman adlı izləyici isə yazır ki, Ayla filminə gedəndə Aylanın tipinə o qədər gülmüşdük ki, film izləyənlər bizə qəribə-qəribə baxırdılar. Düşünün ki, toya dəvət olunmuşsunuz, oğlan evisiz və gəlini dəbdəbəli vağzalı ilə çıxartmağı xəyal edirsiniz və hər şey gözlədiyiniz kimi olmur. Deməli, indi təqdim edəcəyimiz görüntülər Bakıda baş verib. Belə ki, toy günü gəlini gətirməyə gedən bəy və qohumları liftdə qalıb. Yeni texnikanın həyatımızı asanlaşdıran yönü bu dəfə həyatımızı çətinləşdirib deyə bilərik. Təbii ki, o liftdə qalanlar unudulmaz anlar yaşayıblar. Amma bu kabusa bənzər anlar olub. Rusiyanın Novosibirsk şəhərində qara rəngdə qar yağıb. Bəzi yerlərdə qarın qalınlığı bir neçə santimetrə çatıb. Qara kül formasında olan yağıntı şəhərdə təpəciklər əmələ gətirib. Eyni zamanda yağıntı paltarların üzərində qalır. Bu yağıntıların mənbəyi kömür mazut yanacağı ilə fəaliyyət göstərən zavodun qazanxanasıdır. Novosibirsk meri Anatoli Lokot sakinlərin şikayəti əsasında Novosibirsk elektrovoz təmiri zavodundan qazanxananı qazla işlətmək prosesinə keçidi sürətlənməyi tələb edib. YouTube sosial şəbəkəsi yeni versiyasını internet istifadəçilərinə nümayiş etdirib. Yeni olmasına baxmayaraq, artıq 10 milyondan çox tətbiq etməni telefonuna yükləyənlər var. Bəs YouTube Go-nun YouTube-dan üstünlükləri nələrdir? Gəlin bu barədə süjetimizi izləyək. YouTube Go-nun ilk üstünlüyü zəif internetdə heç bir dayanma fasilə olmadan videonu davam etdirə bilməsidir. Belə ki, 3G və ya H+-lə internetə baxsanız da dayanma, yüklənmə kimi problemlərlə üzləşməyəcəksiniz. Bir digər ən önəmli üstünlüyü isə odur ki, əvvəlcədən nə qədər MG, yəni internetə balansınızdan nə qədər xərclənməyi özünüz müəyyən edə biləcəksiniz. Bu sizə tam versiyada ya da sıxlaşdırılaraq daha aşağı keyfiyyətli izlənmə seçeneği təqdim edir. Artıq trend olmağa namizəd YouTube Go rəğbət qazanmağı bacarıb.
Yaxşı ki, bu Instagram var. Kimin nə sözü varsa, ona bu sosial şəbəkədə öz sözünü deyir. Bəziləri həmin insanın şəklini paylaşıb, o insanı təq edir. Bəziləri də öz şəklinin üzərinə atmacalı sözlər yazır. Elə bizim məşhurlar kimi. Baxaq görək, məşhurlar Instagramda nə paylaşıblar. Sıra gəlib çatdı Twitterə. Bu dəfə Twitter istifadəçilərinin bugünə qədər yazılmış ən gülməli tweetlərindən bəzilərini seçib sizə oxuyacağıq. Orxan ata yazıb ki, qız zəng vurur Qaqaşa. Reski deyir ki, mən hər şeyi bilirəm. Qaqaş da deyir ki, 73-cü ildə Spartakla Zenitin oyununu neçə-neçəyə qurtarıb. Rəsul Zaydov yazır ki, uşaq vaxtı müəllimə ev tapşırığı verəndə heç soruşmurdu ki, sizin eviniz var ya yox. Əşrəf, deməli 5 günlük dünyadır, abet verir, 6 bazarda evdəsən. İqır ləqəbli istifadəçisə yazır ki, həmçinin filmdə çəkilmişlər, 2 paçka Kent, Winston və West. Subayata yazır ki, kim bilir, o əzləyib heç kimə verməyib oxuduğunuz kitablarla nə qədər ağcaqanadı qanına qəltan etmək olardı. Rəşad, şəhərdə qabağıma əli mikrofonlu kimsə gələndə Resk ölkə ilə bağlı tarixi günləri yadıma salıram. Bayraqdakı rənglərin mənalarını təkrar eləyirəm. Gürcü Xəngəli yazıb ki, hər bir azərbaycanlı ailəsinin evində uzun rajok var. Bu bir daha sübut edir ki, bizim millət əyilməyi xoşlamır, məğrurdur. İfritə isə yazıb ki, ata tərəfim Instagramlıdır. Beləliklə, haştağa ayrılmış vaxt burada sona çatır. Sizinlə sağollaşıram. Maraqlı paylaşımlarınızı Günas TV-nin Facebook ünvanına yazmağınızı unutmayın. Sağ olun, salamat qalın. Təşəkkür Oğuz, əməkdaşımız Oğuza bu maraqlı və dolğun məlumatlar haqqında sosial şəbəkələrdə. Ümumiyyətlə, sosial şəbəkələrdə biz adətən məşhurları izləyirik, onların həyatını, onların həyatlarında nələr baş verir. Bəs sən, bax, son zaman ən çox izlədiyin, belə deyim də, maraqlı səbəb olan ifaçı mı və yaxud aktyor, aktrisa kimsə var, bax, maraqlandırır səni. Mənim üçün maraqlıdır hal-hazırda. Rihanna maraqlıdır. O niyə bu qədər kökəlir? Kökəlmək. Niyə kökəlir? Mən hətta fikirləşəm, bəlkə ona nəsə olub. Sonra fikirləşəm, bəlkə depressiyadadır. Amma axırda bir nəticəyə gəlmişəm ki, yəqin o köklüyü trendə çevirməkdir. Bax buna görə. Köklüyü trendə çevirmək. Amma əslində bunu ondan əvvəl də eləyiblər axı. Məsələn, podiumlara artıq çəkili xanımlar çıxıb, yəni onların defilləri ona qədər effekti verməmişdi. Rihanna qədər, çünki tanınmış olmayıblar. Hər zaman hansısa dəbi tendensiya ilə üçün hansısa məşhur simadan istifadə edirlər. Məsələn, sən bəyənirsən Rihanna'nın elə Rihanna'nı düşünürəm, bilirsən necə? Sırf təzə-təzə ifaçılığa başlayanda məhz yəni, haradasa popülarlıq qazanmaq onun məqsədi idi. O zaman düşünürəm, haradasa standartlara uyğun hərəkət edirdi. Hal-hazırda isə daha sərbəstdir. Bəlkə də arxayınçılıq yaranıb ki, artıq dietadır. Köklü olsam, sən fikirləşirsən. Artıq yəni düşünür ki, məni sevirlər. Belə də olsam, yəni belə də sevəcəklər. Hətta düşünürəm, hardasa arxayınlıq yaranır. Ümumiyyətlə ifaçılarda, insanlarda hansısa bir məqsədə çatandan sonra. Elə bununla bağlı danışdıq. Mən həmişə bu barədə çox düşünürəm. Mən fikirləşirəm ki, ümumiyyətlə insanların kilo almaq məsələsi, hansı ki, bu deməli çox problem, böyük qlobal problemlərdən artıq dünyada hesab olunur. Çünki insanların sağlamlığına olan ziyanları göstərir. Hansı ki, artıq çəki hətta bizim ayaqlarımıza belə ziyandır, varikoz genişlənməsinə səbəb olur. Hətta heç digərlərin aradan çıxmaq şərti ilə. Amma bir məsələ var. Mən fikirləşirəm, ümumiyyətlə, əgər insanın maddi durumu daha yaxşıdırsa, onun üçün arıqlamaq daha yaxşıdır, daha effektlidir, düzdür. Əgər o, yəni içkidən istifadə eləmirsə, bu öz yerində. Bilirsən niyə? Məsələn, maddi fikir versən arıqlamaq üçün, dieta saxlamaq üçün, necə daha çox maddi... Bahalı məhsullardan belə deyim, istifadə eləmək lazımdır, düzdür, doğrudur. Olur ki, məsələn, adam fikirləşir, mən bunu nəsə yemək yiyim. Amma fitness də eləyə bilər. Yəni ki, onun ən sağlam və düşünürəm, ən belə deyim, asan yolundan biri də idmandır, fitness. Tənbəldir, götürək o tənbəldir, o fitness. Fitness istəyir ki, fitnessla məşğul olmasın, ona görə kökəlir. Amma əvəzində... Onda kökələ bilməyəcək, onda arıqlaya bilməyəcək o zaman, həm tənbəldirsə. Biz də dəyərli izləyicilərimiz keçək magazin xəbərlərini hal-hazırda əməkdaşımız İsa bizə şov-biznes aləmində nədən bəhs edəcək? Gəlin izləyək. We'll be right back.
Aktyor Kıvanç Tatlıtuğ'a qarşı dələduzluq edilib. Mühasibə aktyorun 3,5 milyon lira pulunu mənimsəyib. O Kıvanç'ın vergi borclarını ödəməyərək ona maddi zərər vurub. Tatlıtuğ məsələ ilə bağlı polisə müraciət edib. Mühasib ona qarşı irəli sürülən ittihamları isə qəbul etməyib. Növbəti həftə Kıvanç'ın da ifadəsinin alınacağı gözlənilir. Şov aləminin xəsis deyə tanıdığı aktyor müğənni Əmrah yeni il gecəsi Viyana'da səhnəyə çıxması üçün təklif olunan 1 milyon 128 min lirəni rədd edib. 10 ildir yeni il günü heç bir yerdə konsert verməyən sənətçi bu ildə ənənəsinə sadiq qalıb. Belə ki, Əmrah bayram axşamını ailəsi ilə keçirmək istəyir. Qeyd edək ki, 2014-cü ildə Sibel Kirerlə ailə quran Əmrahın Elyasa adlı oğlu Eleysa adlı qızı var. Müğənni Rafət Erroman 21 yaşlı Səmra adlı qızla eşq yaşayır. Şəvval, Su və Edvan adlı 3 uşağı olan sənətçinin sevgilisi qızı yaşındadır. Rafətlə Səmranın ilk fotoları da sosial şəbəkədə yayılıb. Qeyd edək ki, 49 yaşlı Rafət Erroman 2 dəfə ailəli olub. Müğənni Alişan Dostlar Mahalləsindəki tərəf müqabili Buse Varolla tanış olmasından danışıb. İfaçı Buse'ni ilk dəfə atasını bəyəndiyini bildirib. Atam Buse'ni bizim məhəllədəki kafedə görüb çox bəyənib. Sonra mənə sizin serialda bir dənə qəşən qız var, onunla tanış ol dedi. Mən də Buse'ya Instagramda atam nömrəni istəyir yazdım və belə tanışlığımız başladı. Qeyd edək ki, Alişan bundan əvvəl aparıcı Esra Erol'un bacısı Eda Erol'la nişanlıydı. Cütlüyü cəmi 2 ay nişanlı qalıb. Burak Özçivit xanımı Fahriyə Evcenlə alış-veriş mərkəzində görüntülənib. Birlikdə tamaşa izləyən Cütlüyü çıxanda jurnalistlərin suallarını cavablandırıblar. Özçivit Evcenə Almanya'dan ev alması xəbərlərindən danışıb. O xaricdən heç bir əmlak almamışam deyib. Dünya şöhrətli aktyor Antonio Banderasın son halı hər kəs təəccübləndirib. Aktyor xanımı Nicole Kimpel'la birlikdə İspanyanın Malaga şəhərindəki geyim mağazasının açılışında iştirak edib. Ciddi və klassik kostyumu beyzbol kepkası ilə birləşdirən 57 yaşlı kino ulduzunun görüntüsü bəzi fanatlarını narahat edib. İki dəfə infarkt keçirən Banderasın arıqlaması, həmçinin qaşları və saçlarının tökülməsi gözləyən yayınmayıb. Bəzi iddialar görə Antonio Banderas Dahi adlı serialın çəkilişlərini hazırlaşır. Ehtimal olunur ki, Pablo Picasso'nu canlandıran ulduz rəssamın qocalıq dövrünə bənzəmək üçün qaşlarını və saçlarını qırxdırıb. Maqazin dünyasından keçid alırıq sport news aləminə. Görə əməkdaşımız Rəhim bizə idman aləmində olub keçənlərdən nələr danışacaq? İspaniya Real Madrid klubunun futbolçusu Cristiano Ronaldo 2017-ci ildə Avropanın ən yaxşı idmançısı seçilib. 32 yaşlı idmançı Formula 1 üzrə dünya çempionu Lewis Hamilton'da tenisçi Roger Federer və Rafael Nadal'ı üstələyib. Portuqaliya millisinin futbolçusu 26 Beynəlxalq İnformasiya Agentliyi arasında sorğuda birinci yer tutdu. Beynəlxalq Olimpiya Komitəsi 2020-ci ildə Tokyo'da keçirdə ya Olimpiya oyunlarının proqramında dəyişiklik etmək istəyir. Ağırlıq qaldırma 4 iliyin ən mötəbər yarışından çıxarda bilər. Buna son illər ərzində baş vermiş doping almaqalları səbəb olub. Bu üzdən Beynəlxalq Ağırlıq Qaldırma Federasiyasına vaxt verilib. Beynəlxalq Ağırlıq Qaldırma Federasiyası 2018-ci yayına da dopinglə mübarizə proqramını təqdim etməlidir. Belə ki, Pekin və London yay olimpiya oyunlarına təkrar yoxlanılması zamanı 40 atletin qanında istifadəsi qadağan edilən dərman preparatı tapılıb. Bundan sonra ciddi startlar etməli olan federasiya Tomaş Ayanı yenidən qurum rəhbəri seçib. Hazırda 9 ölkə yarışdan kənarlaşdırılıb ki, onlar Anaheimda keçirilən dünya çempionatına qatıla bilməyib. Qeyd edək ki, 1896-cı ildən olimpiya proqramına salınan ağırlıq qaldırma 1908 və 12-ci illərdə də olimpiada proqramından çıxarılıb. Düşünürəm, idman sevənlər hal-hazırda bu maraqlı məlumatlardan da məmnun qaldılar. Mən isə turları, virtual turları sevənləri sevindirmək istəyirəm. Çünki bizdə virtual tur bloqu gəlir, yeganənin təqdimatında olacaq. Bu dəfə virtual turda biz Macaristanın paytaxtı Budapeştdə səyahət eləyəcəyik. Ümumiyyətlə, bax, bəyənirsən, olmuşsan nə vaxtsa o tərəflərdə, oralara yolun keçib? Heç vaxt olmamışam. Olmamışsan. Bilirəm ki, dünyanın ən yaşıl şəhərlərindən hesab olunur. Ümumiyyətlə, yəni vizual olaraq çox gözəl şəhərdir. Həmişə onun kadrlarına baxanda arzulayıram ki, məhz burada peşdə Mən də məhz bugün bəli, gözəl şəkillərdə izlədim. Doğrudan. Şəkillərdə izlədim və doğrudan da çox gözəldir. Yaşıllıqla yəni, dolu bir şəhərdir. Bəxsusən də orada fikrimi, yəni diqqətimi cəlb eləyən su üstü körpülər oldu. Çoxdur, yəni o körpülərə fikir verdim. Bir də onun şəhərin gecə görünüşü. Hə, gecə görünüşü yəni, ümumiyyətlə, nədənsə fikir vermişsənsə, çox şəhərlərdə, ölkələrdə belədir ki, məhz gecə görüntüləri məsələn, mükəmməl bizim olur. Bakı. Çox gözəl gecə görüntüsü var, işıqlandırma sayəsində çox gözəldir.
Doğrudan da Bakımız həm gecə, həm gündüz gözəldir və əsrarəngizdir. Amma məncə Bakı gecələr elə bir ki, bir bəzənmiş, dizənmiş, daha gözəl doğmadı. Bir xanımdır. Xüsusi gözəl gəlir bizə təbii ki, Bakımızın gecələri. Hal-hazırda isə Bakıdan biz gəlin səyahət eləyək Budapeşt şəhərinə. Bizim əməkdaşımız Yeganə bizi virtual tura məhz ora aparır. Turda səyahətimiz Macaristanadır. Tələbələrin oxumaq hissi ilə bəzilərinin gəzib zövq almaq, digərlərinin sadəcə tərtəmiz oksigen qəbul eləmək həvəsi, əksər insanların isə sıfırlanmaq və yenidən doğulmuş kimi bir hissi yaşamaq üçün üz tutduğu Macaristan. Deyilənə görə hələ sosializm dövründə belə Macaristan Şərqi Avropa ölkələrindən qat-qat inkişaf etmiş səviyyədə olub. Budapeşt Macaristanın paytaxtı olmaqla yanaşı, Şərqi Avropada dillə deyilən şəhərlərdən sayılır. İlk öncə özünün qədim tarixi və bugünə qədər necə bir bütöv şəhər kimi formalaşması ayrılıqda çox maraqlı bir hekayədir. Əsrlər öncə Romalıların, Ostokların və Hunların hücumuna məruz qalan Budapeşt uzun müddət Hun imperiyasının mərkəzi olub. Macar tayfalarının Macaristanın ayrılmaz hissəsi Dunay çayı ətrafına gəlişi deyilənə görə 895-ci ilə təsadüf edir. Adı əvvəlcə Buda, daha sonra Obudaya dəyişilmiş Akvinkum Macaristanın ilk siyasi mərkəzi idi. Şəhərdə ilk Macar kitabı 1473-cü ildə dərc olunub. Hər şey bununla bitmir. Buda və Peşt Osmanlı İmperiyası tərəfindən zəbt edilib. İmperiyalar tərkibində yaşayan Buda qalası və digər iki şəhərin aqibəti hələ də dağılmaqdan keçirdi. 1900-cü ildə isə Birləşmiş şəhərin əhalisi 730 min nəfərdən ibarət idi. Budapeştdə elektrik fənərləri, şəhər telefonu və 1896-cı ildə Avropanın ilk kontinental metrosu istifadəyə verilib. Düzdür, şəhərin sonralarda başına az bəlalar gəlməyib. Eynən müstəqil Azərbaycan kimi 1918-ci ildə müstəqillik qazanmasına baxmayaraq, 19-cu ildə Rus əsarətinə qalib gələ bilmir. Bir sözlə, küçələri, divarları milyonlarla atlı və piyada işğalçı görməsinə baxmayaraq, Budapeşt əsrlərdir qala kimi gözəl görkəmini dəyişmir. Əksinə, nəhayətdə müstəqilliyinə qovuşması onun məğrurluğunu bir az daha artırır. Budapeştin bugünkü gözəlliyini görmək üçün San Stefan Bazilikasından baş çəkmək kifayətdir. İnsanlar panorama adlı bölümə çıxıb, necə deyərlər, Budapeşti ovucunun içi kimi görmək şansına yiyələnirlər. Deyilənə görə şəhərdə bu tarixi tikiliyə hörmət əlaməti olaraq ondan daha hündür bina inşa olunmur. Şəhərin digər memari cazibəsi kilsələrdə əks olunur. Dunay çayı kənarında 2-ci Dünya müharibəsi illərində faşistlər tərəfindən güllələnərək çaya atılan yahudilərin şərəfinə hazırlanmış ayaqqabı sırası maraqlı, eyni zamanda hadisəyə tük ürpədici anlam verir. Can təlaşı ilə ayaqqabıları soyundurulan insanların ağrı hisslərini hər cüt ayaqqabıya yansıtmağı bacaran türk memarlarının əl işi əslində Budapeştin bütün tarixinə və abidələri və gözəlliyinə hopub. Şəhərin ünlü memorial abidələri sırasına parlament binası da daxildir. Məkanın 691 otağı var. Qeyd edim ki, tikili dünyanın ən böyük 3-cü parlament binası hesab olunur. Budapeştin də digər gözəl şəhərlər kimi əsas özəlliyi tarixi kilsələrin, muzey kimi istifadə olunan qədim binaların daş, yəni təbii rənglərinin qorunub saxlanmasıdır. Bu da ilə Peşti bağlayan zincir körpüsü axşamçağlarında ən çox izlənən, iki şəhərin birliyini ifadə edən məşhur, işıqlı və ən çox ziyarət olunan yerlərdəndir. Dunay çayının hər iki sahilini əzəmətlə saran şəhər hazırda bir çoxlarının həsrətlə görmək istədiyi yerlər arasında heç də Fransadan geri qalmır. Əksinə, hətta belə bir deyim var ki, Fransaya getmə, qoy o xəyallarındakı kimi gözəl qalsın, amma Budapeşt haqqında deyilənlərə qulaq ver, get və bu zadəgan gözəlliyi öz gözlərinlə gör. Yaxud da görməli yerlər haqqında həftənin 3 günü virtual tura baxın. Budapeşt
Gözəlliklər şəhəri, romantik şəhər olan Budapeştdən keçid alırıq növbəti bir romantik süjetimizə, hansı ki ilk sevgi görüşündən danışacaq özgüvən rubrikasında. İlk sevgi görüşü deyəndə düşüncənə nələr gəlir? İlk sevgi bax dedikdə mütləq yəni dərhal ilk sevgi görüşü ilk sevgi ilə əlaqədardır təbii ki. Ümumiyyətlə yadındadır sənin birinci sevgin. Yadında deyil. Doğrudan. Amma deyirlər axı ilk sevgi unudulmur. Məndə unudulub demək ki. Demək yəni hər kəsdə eyni deyil. Yəni mənə də bu sualı versələr doğrudan da xatırlamıram. Yəni ilk bilmirəm, yəni ki, bəlkə də ciddiyə almırdıq deyə o vaxt, sadəcə simpatiya kimi, ona görə yadımda qalmır. Amma bununla bağlı məlumatım var, mütəxəssislərin şərhlərinə görə ilk eşqin unudula bilməməsi səbəblərdən biri də erkən yaşlarda insanların ən sıx duyğularına xitab olmasıdır. Düşünürəm, bəlkə kimsə xatırladır, adətən bəli çox insanlar var ki, xatırlayırlar bunu və bəs ilk sevgidən ilk görüşə, ümumiyyətlə ilk görüşünü yəqin xatırladarsan, yoxsa o da yadımda qalmayıb. Ümumiyyətlə, sevgi ilə bağlı hər şey unudursan deyəsən. Yox, unutmaq məsələsi deyil. Yəqin onda belədir ki, bəlkə çox da ciddiyə alınmayan nələrdirsə və yaxud da. Məsələn, indi bu dəqiqə heç nə ağlıma gəlmir, ona görə sənə cavab verə bilmirəm. Amma yenə də danılmayan faktlar var. Məsələn, ilk görüşdə təbii ki, hər kəsdə həyəcan olur. Ən belə deyim, mövzu olmur danışmaqda. Hər kəs utanırsan, nə deyim, nə haqqında danışacağım, özümü necə aparım. Yəni ki, bu kimi məqamlar hər zaman olur. Ümumiyyətlə, bax, həyəcanlanmamaq üçün özünü ilk sevgi görüşündə necə aparmaq lazımdır? Yəni, bunu biz nə qədər tərqin eləsək də, nə qədər desək də, yəqin ki, bunun heç bir kömək olmayacaq. Çünki ilk sevgi görüşünə gedirsənsə, onda hansısa böyük bir hisslərlə gedirsən və necə deyərlər, hisslərlə beyin tərs mütənasibdir. Yəni, hisslərimiz bizi idarə eləyəcək. Artıq beynin düşünməsinə, nəsə eləməsinə səbəb qalmayacaq. Hətta əllərin belə əsməsini sən saxlaya bilməyəcəksən. Bəli, tamamilə doğrudur. Ümumiyyətlə, düşünürəm ki, nə yaşadığımızın elə də əhəmiyyəti yoxdur. Əsas odur ki, hər zaman yaddaşımızda yalnız gözəl məqamlar qalsın. Elə sevgi demişkən, məhz özünə güvən blokumuzda da bugün əməkdaşımız yeganə ilk sevgi görüşündən bəhs edəcək. Gəlin, baxaq. Onunla görüşəcəyinə qərar vermək söhbətin heç yarısı da deyil. Çünki ilk görüşdə yaranan təəssürat, Loru dildə desək sənin düşüncələr deponun ən şirin xatirəsi olmalıdır. Üstəlik onu bəyənmirsən və qarşı tərəfin də müsbət fikrini öyrənmək üçün ürəyin dəqiqədə 170 dəfə vurursa, nə etməli? İndi onun fikirlərini dilindən deyil, adicə kipriklərindən oxumaq, üzündə görmək sənin real cavaba qədər olan yoluna gül ləçəkləri sərmək kimi bir şeydir. Təbii ki, əgər o da sən düşündüklərini düşünürsə, düz tapdığınız söhbət ilk görüşdən gedir. Necə bilirsiniz, özünüzə güvənirsinizmi? Əslində düşünməyə dəyər. Psixoloqlar gənclərin əksəriyyətinin belə mühüm situasiyalarda o qədər də ağıllı olmağa əhəmiyyət vermədiklərini deyirlər. Yəni, əsas qərarı ilk və yüngül hisslərlə dolu ürəklər verir. Amma nəzərə alsaq ki, görüş iştirakçılarının gələcəkdə ailə olmaq ehtimalı var, o zaman başınızı başlara qoşmaq ehtiyacı güclənir. Bəzən də xanımlardan xoşlanan qarşı tərəfin qulaqları qırmızı rəngi ilə ürək yumşaldan münasibətdən xəbər verə bilir. Görüşə ürəklə gəlmiş xanımlar isə söhbət əsnasında saç və ya hansısa əşyalarını sığallamaqla daxilən razılıq hisslərini ələ vermiş olurlar. Bəs ilk dəfə qarşı tərəfin növbəti görüşə real təkliflə gəlməsi üçün nələri bilmək və etmək lazımdır? Mütəxəssislər bu görüşdə ilk olaraq yemək stolu arxasında əyləşməyin və ən əsası da özünüz haqda bütün bilgiləri qarşı tərəfə bildirməyin əleyhinədirlər. Çünki hər iki faktor ilk növbədə görüşün ilkin təəssüratına və qurulmuş xəyallara əks təsir göstərə bilər. Amma deyilənə görə, əgər qadın saçlarını deyil, qeyri-ixtiyari barmaqları ilə qaşlarını didirsə, bax bu onun asanlıqla qərar verməyəcəyinə işarədir. Bu cür xanımlar adətən sevgi daxil hər türlü söhbəti məhz beyinlərinin süzgəcindən keçirirlər. Bunu da bilməyinizdə fayda var ki, kişilərin özünə əminliyini dəstəkləyən və hamıdan yaxşı olduğunu iddia edən qadından imtina etməsi absurddur. Eyni zamanda qızların bacarıqlı kompliment texnologiyası da qarşı tərəfi qəti qərara sövq edən bicliklərdən sayılır.
Bundan başqa xanımların kişilərdə özünə marağı artırmaq bacarığı olmalıdır. Çünki qədim instinktə görə kişi qələbəni tez qazanarsa, o tez rahatlaşar və ciddi təklif ağlına belə gəlməz. Amma tutulması mümkün olmayan, yəni gec ovlanan ov quşu olmaq çox yaxşı təcrübədir. Məsələn, gündə 500 dəfə yeni tanış olduğunuz adama zəng etmək, hər şeydə onu razı salmağa, hara gedib, hardan gəldiyini xəbər almaq tam əks hərəkətlərdir. Çalışıb çox səy göstərməmək lazımdır. Qoy qarşı tərəf anlasın ki, sizi hələ də tam olaraq kəşf etməyib. Amma reallıq həmişə ən gözəl həqiqətdir, deyirlər. Nəzərə alsaq ki, il ərzində boşanılanların sayını statistika belə dilə gətirməyə utanır, o zaman həqiqətən də ilk görüşə ağlımızı və əvvəlcədən hazırladığımız psixoloji təcrübəmizi götürüb getsək daha yaxşı olar. Seçim haqqı etmək şansı olan tərəf kimi yaxşı olar ki, gələcəkdə xırda qısqançlıq oyunlarına tuş gələn, adına sosial problemli münaqişə deyilən və nəhayət boşanma və ya qətliam nəticəli ailə həyatına gedən yolun döngəsinə belə dönməyə dəyməz. Bir sözlə ilk görüşə gedin və özünüzə ağıllı şəkildə güvənin. İlk sevgi görüşündən gəlib çatdıq görüşümüzün sonuna. Bu bir saatlıq vaxt hardan gəldi, necə keçdi, heç xəbərimiz də olmadı. Çünki biz sizinlə sevgi ilə söhbət apardıq. Elə sevgi ilə də sizdən ayrılırıq. Mən isə geyimimizə görə butika, bahar butika dərin minnətdarlığımı bildirmək istəyirəm. Hal-hazırda onların Instagram səhifələrini də öz ekranlarınızda görürsünüz. Özünüzə yaxşı baxın və növbəti buraxılışlarımızı da mütləq izləyin. Salamat qalın. Hələlik.